Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan Fransa'ya səfər edəcək. Biqaz xəbər verir ki, bu barədə Ermənistan mətbuatı yazıb. Nikol Paşinyan oktyabrın 18-də Strasburg'da Avropa Parlamentinin plenar iclasında çıxış edəcək. Avropa Parlamentinin rəhbəri Roberta Metsola bu barədə danışıb. Mən Ermənistanın baş nazirini plenar iclasda çıxış etməyə dəvət etdim. O bunu oktyabrın 18-də Strasburg'da edəcək, deyə o bildirib.